təşəkkür edirəm Səbai rayonu icra hakimiyyətinin başçısı Vüqar müəllimə, polis idarəsinin rəisi Hikmət müəllimə, yol polis idarəsinin rəisi Elnur müəllimə. Məktəbimizi həmişəki kimi diqqətdən kənar qoymayıb. Bildiyiniz kimi məktəbimizin qarşı tərəfində yol çox ensizdir. Şagirdlərin, valideynlərin keçidlərində çətinlik çəkirik. Məktəbə diqqət göstərərək hal-hazırda məktəbin qarşısındakı keçidləri rəhliyirlər, piyada xəddini qaydaya salırlar. Tam hazırıq məktəbin açılışına 15 sentyabra. Bir daha təşəkkür edirəm. Hadisələr olur burada. Düzdür. Bu axın mekanizm vurdu maşın, sonra kişi vurdu. Hazır ama bak piyada keçidi var. Görün eskalator burada. Heç bir çətinlik deyil. Piyada keçidi bir 15 metre qabaqdadır. Düzgün piyada keçidindən istifadə edin.